Sosial şəbəkədə xəbər yayılıb ki, 19 yaşlı gənc oğlan 14 yaşlı qızla hamamda dəm qazından zəhərlənib. Oğlan ölüb, qız isə xəstəxanadadır. Yazırlar ki, Allah rəhmət eləsin, nəyinə rəhmət eləsin. Bu oğlan 14 yaşlı qızla hamamda nə edirdi? Publikaz xəbər verir ki, bu sözləri prodüser Tarix Əliyev sosial şəbəkədə paylaşdığı videoda deyib. Tolik ötən gün 19 yaşlı oğlan və 14 yaşlı qızın hamamda dəm qazından zəhərlənməsi hadisəsinə münasibət bildirib. Stat: O qızın valideynləri çıxıb deyəcəklər ki, nişanlamışdıq, 18 yaşı tamam olsun ərə verəcəkdik. Deyəcəklər oğlan hamamda çimirdi, qız da dəsmal verirdi. Bəs necə oldu ki, ikisi də eyni anda zəhərləndi? Bugün məhz bununla mübarizə aparmalıyıq. Bəzi platformalarda din altında gənclərin beyninə yeridirlər ki, 14-15 yaşında qız ərə getməlidir. Bunun nəyinə Allah rəhmət eləsin deyirlər. Belə halların qarşısı alınmalıdır. Valideynlər insanın içinə necə çıxacaq? Bunu necə uşaq böyütməkdir? Telegramdakı ifşa səhifələri, TikTokda müxtəlif görüntülərlə gündəmə gələn şəxslər uşaqların beyninə mənasız fikirlər yeridir. Bəzi sosial şəbəkə istifadəçiləri yazır ki, bu oğlanla qız eyni evdə yaşayırmış. Bəs onlara evi kirayə verən şəxs baxmırdı ki, bu oğlan kiminlə qalır. 14 yaşlı qızın az yaşlı olduğunu necə görməmək olar? Hansı ana buna icazə verib? Yoxsa qız rayondan gəlib və ailəsinin bundan xəbəri olmayıb? Hətta oğlan barədə də yazırlar ki, güya əvvəllər onunla bağlı başqa videoda yayılıbmış. Bu nə deməkdir? Statın sonu.